Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə görkəmli siyasi və ictimai xadim ideoloq Əhməd bəy Ağaoğlunun 150 illik yubileyinə həsr olunan elmi praktik konferans keçirilib. İslamın səsi xəbər verir ki, konfransda ölkənin tanınmış ictimai siyasi xadimləri, elm adamları və ziyalıları, Əhməd bəy Ağaoğlu irsinin tədqiqatçıları, partiya və təşkilat rəhbərləri, eləcə də ictimaiyyət və media mənsubları iştirak ediblər. Tədbirdə öncə görkəmli Azərbaycan ziyalısının əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Ardınca konfransı giriş nitqi ilə tarix üzrə fəlsəfə doktoru Firdövsiyə Əhmədov açıb. O, görkəmli fikir adamı və siyasi xadim Əhməd bəy Ağaoğlunun 150 illik yubileyi ərəfəsində belə bir tədbirin təşkil edilməsini yüksək qiymətləndirib. Daha sonra konfransda çıxış edən Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı, Əhməd bəy Ağaoğlunun həyat və mübarizə yolu, ictimai siyasi fəaliyyəti ilə bağlı məlumat verib. Əhməd Ağaoğlu Azərbaycan tarixində, Azərbaycanın mücadilə tarixində, ideoloji mübarizə tarixində, praktiki mübarizə tarixində, Azərbaycanın müstəqillik yolunda misilsiz xidmətlər göstərmiş ən dəyərli böyük şəxsiyyətlərdən biridir. Onun həyat yolu başdan ayağa Azərbaycana, Azərbaycanın maraqlarına, Türk dünyasının maraqlarına xidmətdən ibarətdir. Belə şəxsiyyətlər tarixdə həddindən artıq az olur və Əhməd Ağaoğlunun Qarabağla bağlı ermənilərin təxribatlarına qarşı apardığı mübarizə bizim daha çox cəmbirlik Qarabağda təşkilatı olaraq və Qarabağda təşkilatı yarandığı gündən nizamnamədə nüfuz məsələlər əks olunur. Standart olur bu zamanlamələr, amma biz eyni zamanda proqramla qəbirləmişdik Qarabağ Təşkilatının yaradanda və həmin proqramda biz bir bənd olaraq göstərmişik ki, Qarabağ Azadlıq Təşkilatı Difai Təşkilatının və Əhməd Ağaoğlu fəaliyyətinin davamçısı kimi fəaliyyət göstərəcək. Yəni bu rəsmi qaydada biz bunu 20-25 il bundan əvvəl sənədlərimizdə əksini tapıbdır. Ardınca konfransda çıxış edən tarix üzrə fəlsəfə doktoru Kəmalə Nəcəfova, filologiya üzrə fəlsəfə doktoru Akif Vaşırlı və digər qonaqlar da mövzu ətrafında maraqlı fikirlər səsləndiriblər. Sonda konfransın yekunlarına dair müddəalar səsləndirilib. Müşfiq Tofiqoğlu, Əqdəm Qasımov, İslamın səsi üçün. Siyasi özünü təşkilatlandırma və